Seçim. Çoktan da kuşlarımızdan video paylaşabilir mi diye. Değil mi onlar ki kuşlarımızda hamısının yuvalarını götürmüşü. Bazıları balası olanları da var. Yuvaları da artırmışıq. Bu sırada təkcə 20 dənə qəfəs vardı. 4 dənə, 5 falan bu iç. Məsələn, boş olan da var. Burada da var, digər tərəfdə də var. Bala quşlarımızı yığmışıq. Bunlar da təzə cüt atmışıq bunları. Hələ yuva qoymamışam. Burada da vardı, qara gözlü. Bir kırmızı gözlü. Albinolu. Bunu da təzə cüt atmışıq bunları. Burada qara gözlər vardı. Dümağ qara gözlərdir bunlar. Burada da 4 tanesi var həmçinin. Bunlar da qara gözlülər. Burada da bir cüt qara göz var. Bunlar da cüt düşüblər. 2 yumurtanı alıbdır. Burada da bir erkək quşumuz var. 2 dənə də qırmızı gözlü kişi. İşte bu ikisi ilə də bundan maraqlanır, yem qusur. Dəqiq hansı ilə cüt olsa digərini götürəcəm. Burada da çıx. Quşumuz balası yemə düşüb ki burada. İstəyən olsa bunun balalarından. Mən əlaqə saxlayaq. Baxın. Bu da diğer balası da buradadır. Burada. Bu baladır. Bu quşlar burada yuvasını götürmüşük. Buradakı quşlarımızın da. Burada da karellalarımız var. Yamaksız diyor. 3 yumurtası var. 5 yumurtası vardı. 2 tanesini kafasa yumurtlayıp. Burada da sarı kuşlarımız var. Bu kuşların balalarını yığdım artık. Burada da balalar. Satılıb olan balalar. Bu kuşlarımızı hamı videodan bilir. Bu quşlardan kim istəsə əlaqə saxlayırlar, nömrə qoyacağım. Bu cürcü balalar. Baxın, yuxarıda olan bir sevgilibdir, bütün dəyişilidir. Bunlar da balalar. Erkək də var, dişi də var. Kim istəsə əlaqə saxlayırlar. Balalardan göllərək yasın. Çatdırma da olur. Şəhər daxil edir ki, başda harda istəsən. Bu qədər bu videonu balalarda yana çox vaxt çəkdim. Ki bunlar satılır, öz quşlarımızın balası deyirdir. Kim istəsə əlaqə saxlaya bilər. Bu limonlar, əsəri 2 dənə. Burada limonu eşlərimiz var idi. Bu dişi ilə bir yerdə. Bunların balasıdır. Kim istəsə bu balıq çıxacağım, göndərərik sevə. Bu qədər, sağ olun.